Kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun icraçı direktoru Vüqar Səfərli və Portos Məhdud Məsuliyyətli Cəmiyyətinin direktoru Məmmədov Nadir Məhərrəmoğlunun əmlakına həbs qoyulub. Müsavat.com xəbər verir ki, bu barədə Azərbaycan Respublikası Hesablama Palatasının 2020-ci ildə fəaliyyəti haqqında hesabatında bildirilir. Məlumatda qeyd edilir ki, Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən təqdim edilmiş məlumata görə Azərbaycan Respublikasının prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunda 2017-2020-ci illəri əhatə edən dövr üzrə qanunsuz olaraq xərclər simetasından artıq məbləğdə pul vəsaitlərinin xərclənməsi haqqında daxil olmuş müraciətlə bağlı 12 iyun 2020-ci il tarixində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 179.4, 308.1, 308.1.2 və 308.2.4-cü maddələri ilə istintaq başlanılıb. İstintağa aparılan cinayət işi üzrə təqsirləndirilən şəxslərin mülkiyyətində olan qeyri-yaşayış torpaq və bağ sahələri, həmçinin fərdi yaşayış evləri, mənzil və avtomobillərin üzərinə Binəqədi rayon məhkəməsinin müvafiq qərarı ilə həbs qoyulub. Xatırladaq ki, sözü gedən qurumda dövlət büdcəsindən ayrılan vəsaitlərin xərclənməsi zamanı aşkar edilmiş qanun pozuntuları ilə əlaqədar Hesablama Palatasından daxil olmuş materiallar üzrə Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. İddiama görə Vüqar Səfərli qeyriləri ilə qabaqcadan əlbir olaraq qeyd edilən mənimsəmə və vəzifə saxtakarlığı cinayətləri üzrə əldə etdiyi xüsusilə külli miqdarda pul vəsaitini Kommersiya Bankında olan milli və xarici valyutadakı depozit hesablarına 2015-2018-ci illər ərzində cəmi 5 milyon 796 min manatı yerləşdirməklə cinayət yolu ilə əldə edilmiş həmin pul vəsaitlərini külli miqdarda leqallaşdırıb. İş üzrə toplanmış ilkin sübutlar əsasında Səfərli Vüqar Müzəffəroğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq olaraq 179.4 xüsusilə külli miqdarda ziyan vurmaqla mənimsəmə və israf etmə, 193.2.3.2 cinayət yolu ilə əldə edilmiş külli miqdarda pul vəsaitlərini leqallaşdırma, 308.2 ağır nəticələrə səbəb olan mühüm zərər vurmaqla vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, 308.2.4 satın alma prosedurları keçirilmədən külli miqdarda ziyan vurmaqla dövlət vəsaitlərini xərcləmə və 313 vəzifə saxtakarlığı Məmmədov Nadir Məhərrəmoğlu isə Cinayət Məcəlləsinin 179.2, 308.2 və 313-cü maddələrinə əsasən təqsirləndirilən şəxs qismində cəlb edilərək barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.